44 günlük vətən müharibəsində iştirak etmiş şəxslərə müharibə veteranı adının və vəsiqəsinin verilməsinə başlanılıb. Dövlət Təhlükəsizliyi Xidməti, Dövlət Sərhəd Xidməti, Ədliyyə Nazirliyi və Səfərbərlik və Hərbi Xidmətə çağırış üzrə dövlət xidmətinin əməkdaşlarına müharibə veteranı adı verilib. Hazırda digər qurumlar Müdafiə Nazirliyi, Daxili İşlər Nazirliyi, Fövqəladə Hallar Nazirliyi və sürə də qeyd olunan adın verilməsi və təqaüd təyinatı üçün müvafiq işlər aparılır. Müharibə veteranları aylıq 80 manat prezident təqaüdü alacaqlar. Bu, hüquq müharibə veteranı vəsiqəsi verildiyi tarixdən yaranır. Hansı ayda təyin edilməsindən asılı olmayaraq, təqaüd 2022-ci ilin 1 yanvar tarixindən hesablanaraq vətəndaşın bank kartına köçürüləcək. Müharibə veteranlarına bir çox sosial hüquqlar tanınır. Xəzər Xəbər onların siyasını təqdim edir. Müharibə veteranları ən qısa zamanda özünü məşğulluq proqramına növbədən kənar cəlb ediləcək. Kiçik ailə təsərrüfat və müəssisələrini qurmaları üçün aktivlərlə təmin olunacaqlar. Bu dəstəyi almaq üçün şəxs işsizlik meyarlarına uyğun gəlməlidir. Şəxs onlayn qaydada məşğulluq alt sisteminə yerli ərazi məşğulluq və ya dost mərkəzlərinə müraciət etməlidir. Müharibə veteranlarının haqqı ödənilən ictimai işlər proqramına ən qısa zamanda növbədən kənar cəlb edilməsi təmin olunacaq. Bu dəstəyi almaq üçün şəxs işsizlik meyarlarına uyğun gəlməlidir. Şəxs onlayn qaydada məşğulluq alt sisteminə yerli ərazi məşğulluq və ya dost mərkəzlərinə müraciət etməlidir. Müharibə veteranlarının sosial iş yerlərində əmək haqqının birgə maliyyələşdirilməsi proqramına ən qısa zamanda növbədən kənar cəlb edilməsi təmin olunacaq. Bu dəstəyi almaq üçün şəxs işsizlik meyarlarına uyğun gəlməlidir. Şəxs onlayn qaydada məşğulluq alt sisteminə yerli ərazi məşğulluq və ya dost mərkəzlərinə müraciət etməlidir. Müharibə veteranı müharibə ilə əlaqədar əlilliyi olan şəxsdirsə, o zaman ona müharibə ilə əlaqədar əlilliyi olan şəxslər üçün nəzərdə tutulan sosial təminat hüquqları şamil olunur. Vergi güzəştləri. Vergi məcəlləsinin 102.2-ci maddəsinə əsasən Azərbaycan milli qəhrəmanlarının müharibə ilə əlaqədar əlilliyi olan şəxslərin həlak olmuş yaxud sonralar vəfat etmiş döyüşçülərin dul arvadlarını, övladlarını müharibə veteranı adı almış fiziki şəxslərin hər hansı muzlu işdən vergi tutulmalı olan aylıq gəliri 400 manat məbləğində azaldılır. Həlak olmuş yaxud sonralar vəfat etmiş döyüşçülərin valideynlərinin hər hansı muzlu işdən vergi tutulmalı olan aylıq gəliri 100 manat məbləğində azaldılır. Vergi məcəlləsinin 102.7-ci maddəsinə əsasən fiziki şəxsin bu məcəllənin 102.2-ci, 102.3-cü və 102.4-cü maddələri üzrə güzəşt hüququ olduğu da ona bu güzəştlərdən biri məbləğcə ən böyük olanı verilir.